Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Xəbər verdiyimiz kimi meyxanaçı Vüqar Biləcəri vəfat edib. O uzun müddət ağır xəstəlikdən əziyyət çəkib. Meyxanaçı ilə vida mərasimində çox sayda insan iştirak edib. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarı ilə 14 mart tarixindən ölkə ərazisində bütün toy və yas məclislərinin keçirilməsi qadağan edilib. Tanınmış meyxanaçının ölüm səbəbi bilinib. Belə ki, meyxanaçı qanlı infeksiya keçdiyi üçün dünyasını dəyişib. 33 yaşlı meyxanaçı yaşadığı Biləcəri qəsəbəsindəki qəbristanlığında dəfn olunub. Avqust ayı sonu yaxınlaşdıqca ən çox soruşulan məsələlərdən biri də karantin rejiminin uzadılıb-uzadılmaması və eləcə də sentyabrdan xidmət və icma yaşı obyektlərinin fəaliyyətinin davam etməsi ilə bağlıdır. Epidemioloji vəziyyətdən asılı olaraq növbəti qərarların veriləcəyi gözlənilsə də iqtisadiyyatın mərhələli açılımının davam etdirilməsi daha məqsədə uyğundur. Kommersant az xəbər verir ki, bu fikirləri Milli Məclisin deputatı Vüqar Bayramov deyib. Onun sözlərinə görə Dünya Səhiyyə Təşkilatı da artıq karantin tədbirlərinin tətbiqini məqsədə uyğun hesab etmir. İqtisadi və sosial faktorları nəzərə alsaq, Azərbaycanda da yenidən sərt karantinin tətbiq edilməsi arzu olunan deyil. Əksinə, daha yaxşı olar ki, xidmət və ictimai yaşı sektorunda fəaliyyət miqyası genişlənsin. Payız mövsümünün yaxınlaşdığını nəzərə alsaq, yalnız açıq havada deyil, eyni zamanda qapalı məkanlarda da fəaliyyətə icazə verilməsi məqsədə uyğundur. Rəsmi statistikaya görə turistlərin yerləşdirilməsi və ictimai yaşı 78,2000 istirahət, əyləncə və incəsənət sahəsində fəaliyyət 81,5000 vətəndaşımız çalışır. Deməli, ictimai yaşı və xidmət sektoru ilə bağlı olan sözü gedən iki sahədə 160,000-ə yaxın rəsmi çalışan işçi var. Nəzərə almaq lazımdır, ölkəmizdə kafe, restoran və xidmət obyektlərinin çalışdığı sektorda il ərzində 2 milyard manata yaxın dəyər yaradılır. Bu isə kifayət qədər ciddi rəqəmdir. Öndə qeyd etdiyimiz mərkəzi və şərqi Avropa ölkələrinin təcrübəsi göstərir ki, pandemiya qarşı mübarizədə karantin qaydaları qədər standartların müəyyənləşməsi və onlara nəzarət və əməl edilməsi vacibdir. Ona görə təklif edirik ki, meyarları hazırlayıb tətbiq etməklə sentyabrın 15-dən etibarən qapalı məkanlarda yerləşən kafe və restoranlarda oktyabrın 1-dən iri ticarət obyektlərində, noyabrın 1-dən isə yeni standartlarla şadlıq saraylarında fəaliyyətə icazə verilsin. Aydındır ki, bu təklifin reallaşması üçün həm meyarların gözlənilməsinə nəzarətin güclənməsi, həm də hər birimizin bu qaydalara əməl etməyimizə ehtiyac var. Yalnız bu halda həm yoluxma sayını azaltmaq və lokallaşdırmaq, həm də mərhələli şəkildə bütün sferalarda iqtisadi fəaliyyəti bərpa etmək mümkündür. Kommersant Azın məlumatına görə bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konfransında Azərbaycan Respublikası Prezidentinin köməkçisi Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bildirib. Hikmət Hacıyev deyib ki, gələcəkdə bu məsələyə baxılması istisna deyil, epidemioloji vəziyyəti nəzərə alınaraq mərhələli şəkildə addımlar atılması vacibdir. İri ticarət mərkəzləri barədə məsələ də müzakirə olunaraq bu barədə müvafiq qərarlar veriləcək. Azərbaycan Prezidentinin köməkçisi qeyd edib ki, rayonlararası gediş-gəliş məsələsi də operativ qərargahda müzakirə olunacaq. Qəbul ediləcək qərarlar barədə də ictimaiyyətə məlumat veriləcək. Ölkə üzrə muzeylərin və sərgi zallarının fəaliyyəti ilə bağlı məhdudiyyətlər aradan qaldırılır. Oxu24.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Bildirilib ki, xüsusi karantin rejiminin qaydalarına riayət etməklə və 10 nəfərə dək toplaşmaq olar. Sentyabr saat 00:00-ə dək sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunan Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisinə giriş-çıxış qaydası məlum olub. Oxu24.com-un məlumatına görə bu Nazirlər Kabinetinin Bakı-Sumqayıt, Gəncə, Yevlax, Masallı, Cəlilabad, Mingəçevir şəhərlərinin və Abşeron, Bərdə, Salyan, Xaçmaz, Göranboy, Göygöl rayonlarının ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə 2020-ci il 19 iyun tarixli 208 nömrəli qərarını etdiyi dəyişiklikdə əksini tapıb.
Beləliklə, Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonuna giriş-çıxış aşağıdakı qaydada həyata keçiriləcək aşağıdakı şəxslər xidməti vəsiqələri əsasında Azərbaycan Respublikası Prezidentinin administrasiyasının Azərbaycan Respublikası Prezidentinin İşlər İdarəsinin Azərbaycan Respublikası Xüsusi Tibb Xidmətinin Nazirlər Kabineti aparatının və Nazirlər Kabinetinin İşlər İdarəsinin əməkdaşları ezamiyyə vərəqələri olduğu halda Milli Məclis deputatları və ezamiyyə vərəqələri olduğu halda Milli Məclisin aparatının əməkdaşları mərkəzi və yerli icra hakimiyyəti orqanlarının rəhbərləri və ezamiyyə vərəqələri olduğu halda onların müavinləri dövlətə məxsus olan hüquqi şəxslərin, o cümlədən dövlət adından yaradılan publik hüquqi şəxslərin rəhbərləri və ezamiyyə vərəqələri olduğu halda onların müavinləri hüquq mühafizə məhkəmə və hərbi xidmət nəzərdə tutulmuş orqanların əməkdaşları, vəkillər Azərbaycan Respublikasında akkreditasiya olunmuş diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların əməkdaşları və onların yerli heyəti aşağıdakı şəxslər barəsində məlumatlar işə götürən tərəfindən gücləndirilmiş elektron imzadan istifadə edilməklə icazə eGov asport portalına daxil edilən ezamiyyə vərəqələri əsasında yuxarıda qeyd olunanlar istisna olmaqla. Digər dövlət orqanlarının əməkdaşları Asan Könüllüləri İctimai Birliyinin, Aqrar İnkişaf Könüllüləri Hərəkatının Regional İnkişaf İctimai Birliyinin, Bir Tələbə Könüllülərinin Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin könüllüləri fəaliyyətinə icazə verilən sahələrdə fəaliyyət göstərən özəl hüquqi şəxslərin işçiləri və hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər və onların işçiləri fəaliyyətinin davam etdirilməsinə icazə verilməmiş özəl hüquqi şəxslərin mühafizəsi və texniki təhlükəsizliyinin təmin edilməsi üçün tələb olunan əməkdaşları kənd təsərrüfatı məhsullarının toplanılması, habelə növbəli suvarma, təxirə salınmaz baytarlıq və bitki mühafizə xidməti sahələrində fəaliyyət göstərən hüquqi şəxslərin əməkdaşları barədə məlumatlar işə götürən tərəfindən həmin sahələrdə fəaliyyət göstərən fiziki şəxslər barəsində məlumatlar isə Kənd Təsərrüfatı Nazirliyi və olduğu yer üzrə yerli icra hakimiyyəti orqanlarının ərazi nümayəndəlikləri tərəfindən gücləndirilmiş elektron imzadan istifadə olunmaqla icazə eGov AS portalına daxil edilməklə yaxın qohumunun dəfnində iştirak etmək istəyən şəxslər Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə alınan icazə əsasında təxirə salınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə almaqla əlaqədar həkim tərəfindən verilən arayış əsasında beynəlxalq və ölkə daxili uçuşlara müvafiq reys üçün bileti olan şəxslər biletləri əsasında dövlət sərhədindən müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və ya olduqları yerə gəlməsinə isə onların pasportuna vurulmuş ştamp əsasında Azərbaycanın və Dağıstanın əməkdar artisti Ədalət Şükürov operativ qərargahın bugün qəbul etdiyi qərarı pisləyib. Baku Vies Oxaz'a istinadən xəbər verir ki, müğənni muzeylərin və sərgi zallarının açılmasına güldüyünü bildirib. Saytlardan oxudum ki, ölkə ərazisində muzeylər və sərgi zalları açılıb. Yadınıza salın ki, ölkəyə turist gəlmir. Məktəblər bağlıdır, şagirdlər də muzeyə gedə bilmir. İnsanların elə əhval-ruhiyyəsi yoxdur ki, muzeylər getsin. Mənə çox maraqlıdır bu təklifi kim irəli sürüb. Yəni, başqa problemimiz yox idi. Bir problem sərgi muzeyi idi, onu da açdınız. Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti 2020-ci ilin sentyabrın 15-nədək dayandırılıb. Baku Vies xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah xüsusi karantin rejiminə dəyişikliklərə dair qərarında məlumat verilib. Həmin tarixdən sonra metronun fəaliyyəti ilə bağlı növbəti qərar veriləcək. Ermənistan tərəfi Qazax rayonunun düşmənlə sərhəddə yerləşən Kəmərli kəndində gələn suyun qarşısını kəsib. Nəticədə bugün kəndin su ilə təminatı istiqamətində ciddi problemlər yaşanır. Baku Vies'in bölgə müxbirinin verdiyi məlumata əsasən əhali sudan edə bilmir əkin sahələrinin su varılmasında ciddi problemlər yaşanır. Kəmərli kəndi ərazisində yerləşən bu su anbarı ötən əsrin 80-ci illərini inşa edilib. Düşmən tərəfdən mənbəyini götürən İnci su çayı bu anbara tökülür. Nəticədə ora yığılan sudan Kəmərli kəndi ilə yanaşı İnci dərəsinin digər kəndlərinin Qaymaqlı və Aslanbəyli kəndinin sakinləri də istifadə edirdi. Görünən odur ki, anbarda su yoxdur. Sakinlər deyir ki, ermənilər bilərəkdən bura gələn İncəsu çayının qarşısını kəsib. Bir sözlə, indi düşmən hər vəclə çayın Azərbaycan ərazisinə keçməsinə manecilik törədi. Qazax Suvarma Sistemləri İdarəsindən bildirilib ki, məsələnin həlli ancaq Kür çayının yenidən yeni nasıl stansiyanın qurulması ilə mümkün olar. Bunun üçün isə aidiyyatlı qurumlara müraciətlər olunub.